Hər kəsə salaməmirəm dostlar. Bu gün Baku State University və şəhəri haqqında danışacağıq. Universitetin avantajları və dezavantajları haqqında danışacağıq. Ən öncəliklə şəhərin özünə, şəhərin özü haqqında danışsaq, Baku çox gözəl bir bölgədir. Həqiqətən də sevdiyim şəhərlərdən biridir. Sadəcə universitetin bəzi dezavantajları var məncə. O dezavantajlar hansılardı? İndi isə dəlayacağım. Əncəli Kampus sözü çox gözəldir, həqiqətən də Kampus çox rahat bir kampusdur. Ancaq belə deyim, Kampus şəhərin mərkəzindən çarşıdan tam-tamına 25 km uzaqda yerləşir. <laughs> yəni 25 km şəhərin mərkəzindən uzaqda yerləşir. 25 üniversitenin kampüsü. Ee, üniversitenin kampüsünün yanında ama e, belə de, kalacak yerler, e, e, yurtlar, e, apartlar, e, kiraya evler e, yani var. E, ama böyle KYK yurtları oğlanlar için daha rahat. Çünkü kampüsün içinde yerleşik e, KYK yurtları. Ama kızlar için bu biraz neze necə desek Böyük bir dezavantajdır. Çin şəhirlərinin yataxanası universitetdən təxminən 40-45 dəqiqə uzaqda yerləşir. Yəni bu biraz səhət-sər bəzi yəni, anda dərs olanlar üçün mənzə böyük bir problem olar. E, amma belə deyim, kampus çox böyükdür. Kampusun ətrafında şəhər mərkəzində getmədən belə e, bütün e, imkanlar demək olar ki var. Yəni az da olsa var. Yəni sizin e, alış-veriş etməyiniz üçün e, bir çox mağazalar falan var, yəni bu özdə. Amma gəzmək istəsəniz şəhərin mərkəzinə təbii ki getmək məcburiyyətində qalırsınız. E, Kamp özü dediyim kimi çox böyükdür. Onun üçün kampisin yəni içində rəng servisləri var. E, səhv etmirəmsə bu rəng servisləri pulsuzdur. Yəni sizdir. Yəni Universitetin girişindən minib siz, ə, özünüzün fakültənizə gedə bilərsiniz çox rahatlıqla. Və Təhsil fakültəsi də oxuyanların ə, bir qədər belə deyim bəxti daha çoxdur deyənlərindən. Çünki Təhsil fakültəsi şəhərin mərkəzində yerləşir. Yəni ə, çarşı çarşı yaxınlığında yerləşir, şəhərin mərkəzində yerləşir eee bu universitetin dezavantajlarını sadalayırıq ama yani buradan belə deyim bu universitetin müəllimləri həqiqətən də çox türk dilimişik, halı təllim müəllimləri idi. Yəni universitet çox keyfətli bir universitet idi. Yəni ə, müəllimlərin dediklərini diqqətlə dinləsəniz, deyilənləri eşəsəniz həqiqətən də eee orada belə deyim gələcək karyeranızın böyük təməllərini atmış olarsınız. Həqiqətən də universitet çox universitetdir. İndi isə Balakəsir seçib-seçməmək sizin ixtiyarınızda qalıbdır. Universitetin və ən böyük mənzərə dezavantajı şəhərin mərkəzindən uzaqda yerləşməsidir. Avantajı isə çox keyfiyyətli bir universitet olmasıdır. Balakəsir haqqında danışacaq çox şey var əslində. Sadəcə mən Balakəsir universitetinin avantajından çox dezavantajının çox olduğunu düşünürəm. E, o da vacib dezavantajları, yəni önəmli dezavantajları və avantajı düşündürəm ki, söylədim. E, i̇ndi isə hələlik deyirəm, növbəti videolarda görüşmək ümidi ilə aşağıda Instagram səhifəmi yerləşdirəcəm. Ərarəsə sualınız olarsa yaza bilərsiniz və e, ə, hansı universitetin, hansı universitet və ya şəhər haqqında məlumat almaq istəyisə, bildirəsiz növbəti videolarda həmin və yaxud da sizin ünvanetinizin videosunu paylaşıram. İndi isə hələ deyirəm ki, qoşulmaq mədudu.